nazənin kimin istəkli yarıdır. Ya hansı bəxtiyarilərin bəxtiyarıdır. Açdıqca gül cəmalını ellər fərəhlənir. Güya gözəllik aləminin növbaharıdır. Dünya bu nazənin mələyin həsrətin çəkir. Xəlqin sevimli afəti həmşəhri yarıdır. Yüz dəfə yansaq işq oduna qorxu bilmərik. Çünki diyarımız bizim odlar diyarıdır. Bir vaxtı çəcdəgah idi atəş pərəslərə. Şəhri səbaki mərkəzi dərya kənarıdır. Qan etmə saqi bağrımızı badə tez gətir. Doldur qədəhləri gecəmiz keçdi yarıdır. Hər kim deyirsə sevmə burana gözəlləri. Bilmir ki sevgi aləmi bir ixtiyarıdır. Bir gün gələr ki mən gedərəm xəlqi söyləyər. Bicarə vahidim bu qəzəl yadigarıdır. Çox gözəl.